Qəbələdə Fövqəladə Hallar Nazirliyinin təşkilatçılığı ilə Gənc Xilasedici və Yanğın Söndürən Ümumi Respublika və Gənc Xilasedici Beynəlxalq yarışlarının açılış mərasimi olub. APA-nın Şirvan bürosu xəbər verir ki, ənənəvi olaraq Qəbələdə baş tutan yarışda ümumilikdə Azərbaycan da daxil olmaqla 6 ölkədən 18 komanda mübarizə aparacaq. Açılış mərasimində Fövqəladə Hallar Naziri General Polkovnik Kəmaləddin Heydərov da iştirak edib. Mərasim komandaların təqdimatı və bədii hissə ilə başlayıb. Qarşıdakı günlərdə komandalar müxtəlif mərhələdə tərtib olunmuş proqramlar üzrə yarışacaqlar. Geniş proqramla təşkil olunan tədbirin bağlanış və final mərhələsi iyul ayının 6-sında olacaq.